Bakı Dövlət Universitetində cari ilin tədris ilinin yay imtahan sesiyası ilə əlaqədar açıq qapı günü keçirilib. Prosesdə İctimai Nəzarət və Məsləhət Şurasının üzvləri ilə yanaşı qeyri-hökumət təşkilatları və ictimaiyyət nümayəndələri, eləcə də təhsil ekspertləri, valideynlər iştirak ediblər. Bakı Dövlət Universitetində yay imtahan sesiyasının şəffaf və obyektiv keçirilməsi üçün müxtəlif layihələr icra edilir. Açıq qapı günü də elə bu məqsədlə təşkil edilmişdi. İcrasda rektorluq yanında İctimai Nəzarət və Məsləhət Şurasının üzvləri ilə yanaşı qeyri-hökumət təşkilatları, ictimaiyyət nümayəndələri, təhsil ekspertləri, eləcə də valideynlər iştirak etdilər. Müəllim koordinatorların bölgüsündə universitetin rektoru Abil Məhərəmov bildirdi ki, 20 mindən çox tələbənin təhsil aldığı universitetdə tədris proqramları yenilənir, imtahan prosesində dəyişiklik edilir. İmtahan prosesi ilə tanışlıq zamanı qeyd edildi ki, iyunun 30-unda başa çatacaq yay imtahan sesiyası yazılı formada aparılır. Zərurət yarandığı hallarda bəzi fənlər üzrə imtahanlar şifahi dialoq və ya test formasında keçirilir. Tədris elektron məlumat mərkəzi isə bütün imtahanları eyni vaxtda müşahidə kameraları ilə izləmə imkanı yaradır. Tələbələrə təqdim olunan cavab vərəqələri kodlaşdırılır ki, bu da obyektivliyi təmin edir. Yazıların kodlaşdırılması, yoxlanması və nəticələrin dekanlığa göndərilməsi xüsusi otaqlarda həyata keçirilir. Sesiyanın gedişində yarana biləcək narazılıqların araşdırılması və həlli məqsədi ilə qərargah apellyasiya komissiyaları eləcə də qaynar xətt yaradılıb. Nurani Məmmədyarova, Anar Ağazadə, Carçın. Bugün